Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Məşhur aktyor evində ölü tapıldı. Rusiyalı məşhur aktyor Anatoli Elizarov vəfat edib. Tündem Azrus mətbuatına istinadən xəbər verir ki, 80 yaşlı sənətçi Moskvanın cənubundakı mənzilində ölü halda tapılıb. Onun ürək damar çatışmazlığı səbəbindən dünyasını dəyişdiyi bildirilir. Qeyd edək ki, Anatoli Elizarov Aybolit 66 ekipaj sahilə filmlərindəki obrazları ilə məşhurlaşıb.